Belarusun paytaxtı Minskdə ikinci Avropa oyunlarının açılış mərasimi keçirilib. Açılış mərasimində Dinamo stadionunun tribunalarında 22 min yerin hamısı tutulmuşdu. Fəxri qonaqlar arasında müxtəlif ölkələrin nümayəndələri, o cümlədən Azərbaycan Respublikası Baş Nazirinin birinci müavini Yaqub Eyyumov, Milli Məclisin sədri Oktay Əsədov, habelə Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva, Gənclər və İdman Naziri Azad Rəhimov, Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingiz Hüseynzadə olublar. Əvvəlcə nəhəng video monitorlarda Belarusiyanın tarixi abidələri, təbiət mənzərələri və idman həyatına dair video şərh nümayiş etdirilib. Mərasimin 10 saniyəlik geriyə sayımı bitəndən sonra stadionun səması atəş və şanlığın əlvan işığına boyanıb. Məşhur Molod İsmaya Belarusiya mahnısının müşayiəti ilə ölkənin milli bayrağı meydana gətirilib və dövlət himninin sədaları altında ucaldılıb. Belarusiyalıların azadlıq, inkişaf uğrunda mübarizəsi, xalqın məişətinin müxtəlif sahələri teatrlaşdırılmış səhnələr vasitəsilə göstərilib. Komandaların paradı tribunalardakı çılğın bayram əhval-i ruhiyyəsini bir qədər də canlandırıb. Avropanın 50 ölkəsinin 4000-dən çox atleti meydana daxil olub. Onların arasında doğma Azərbaycanımızın 82 idmançısı da var idi. Komandamızın bayrağını Olimpiya mükafatçısı, cüdoçu Rüstəm Orucov aparırdı. Azərbaycan! Qeyd edək ki, ümumiyyətlə atletlər 10 gün ərzində 15 idman növü üzrə yarışda 200 medal dəsti uğrunda mübarizə aparacaqlar. Bütün iştirakçılar stadiona daxil olub öz yerini tutandan sonra bədii hissə başlanıb. Ayrışəyi bitkisi çiçək açan zaman adlı video əfsanə tamaşaçılara təqdim olunub. Belarus xalqının inancına görə Aydüşəyi il ərzində yalnız bir dəfə ani olaraq ləçəklənir. Onun çiçəklərini tapan adam dünyanın bütün sirlərinə yiyələnir. Keçmişə və gələcəyə nəzər salmaq imkanı qazanır. Arzu və diləkləri həyata keçir. Lakin yalnız niyyəti saf, qəlbi təmiz, güclü və igid insanlar çiçəklənən Aydüşəyini tapa bilərlər. İkinci Avropa oyunlarına təşrif buyuranlar da belə insanlara bərabər tutulurlar. Onlar ədalətli mübarizədə ən güclüləri, ən iradəliləri, ən fədakar və əzimkar idmançıları müəyyənləşdirməlidirlər. Xəzinə, uçuş, xatirə, Belaveji meşəsi və onun məşhur zubrları, min sədası olan Minsk şəhəri, tamaşanın digər bölmələri belə adlanırdı. Bunlarda ümumən belə bir rəy ifadə olunurdu ki, insanların, ayrı-ayrı xalqların istəklərinin həddi-hüdudu yoxdur, arzular sərhədsizdir. Hər bir kəs arzusuna can atmaqla öz-özünü dəyişir, yaradır və beləliklə bütün dünyanı bəziyir. Arzularınızın ardınca gedin, qalib gəlin və həyata gözəlləşdirin. Bu çağırışı BMT-nin baş katibi Antonio Guterres'in video müraciəti tamamladı. O, 2-ci Avropa oyunlarının sülhə, əməkdaşlığa və dostluğa böyük töhvə olacağına əmin olduğunu bildirdi. Olimpiya çempionları Yelena Belova, Igor Makarov, Aleksandr Romankov, Alla Tsuper, Yanina Korolçik-Provalinskaya və tanınmış məşqçi Nikolay Kozeko Avropa Olimpiya komitələrinin bayrağını stadiona gətirdilər. İdmançılar, hakimlər və məşqçilər adından ədalətli mübarizə naminə andlar səsləndi. Avropa Olimpiya Komitəsinin prezidenti Yanis Koçyançiç çıxış edərək 2-ci Avropa oyunlarının təşkilatçılarına təşəkkürünü bildirdi. 2015-ci ildə Bakıda keçirilən ilk Avropa oyunlarının ənənələrinin Minskdəki yarışlarda layiqincə davam etdiriləcəyinə əmin olduğunu söylədi. Müğənnilər Anna Nitrepko və Yusif Eyvazov musiqi kompozisiyasında idmançıları qələbəyə ruhlandırdılar. Belarus Respublikasının prezidenti Aleksandr Lukaşenko 2-ci Avropa oyunlarının iştirakçılarını salamladı.
Yaxın 10 gündə yarışların parlaq qələbə anları və əlamətdar məqamlarla zəngin olacağına əminliyini bildirdi. İdmançılara qələbə sevinçləri arzuladı və 2-ci Avropa oyunlarını açıq elan etdi. Sülh alovu stadiona gətirildi. Belarusiyanın görkəmli idmançıları dəfələrlə Olimpiya və dünya çempionları Darya Dambraçova, Aleksey Qrişin, Maksim Mirna, Yuliya Nesterenko, Roman Petrushenko, Nadejda Skardina və Dmitri Davgalyonokun atdığı pişənglərin odu oyunların məşəlini yandırdı. Ayı döşəyi çiçəyinin yarpaqlarının alovuna bürünən məşəl qitə ölkələrinin sülh elçilərini ədalətli mübarizəyə səslədi. Bununla da 2019-cu il Avropa oyunlarının açılışı başa çatdı.